arasında dönerek. Onun ona mahsulun tekrarlarına kalabalar var. Binə Qədir ayında Biləcəri qəsəbəsində diri toyuq daşıyan yük avtomobili idarə etməni itirərək aşıb və nəticədə diri toyuqların olduğu yeşiklər asfalta dağılıb. Hadisə səhər saatlarında baş verib. Üst yolun dəmir dirəklərini yararaq digər yolun sağ tərəfini aşan yük avtomobilində 100-ə yaxın toyuq yeşiyi olub. Hadisə zamanı elektrik dirəyi daşıb və elektrik naqilləri sıradan çıxıb. Qeyd edək ki, hadisə nəticəsində yük avtomobilinin sürücüsü ağır xəsarət alıb və faktla bağlı araşdırma aparılır.